Salam. Bugünkü verilişimizdə Ağdamın necə zəngin və bərəkətli torpaq olduğunun şahidi olacaq. Ağdam Azərbaycanın qədim və çox böyük tarixə malik şəhərlərindən biridir. Respublikamızın həyatında Ağdam rayonu həm iqtisadi, elmi potensialına, həm də insanların fədakarlığına görə həmişə mühüm rol oynayıb. Ağdam rayonu 1930-cu ildə yaranıb. Sahəsi 1094 kvadrat kilometr olan rayonun relyefi əsasən düzənli, qismən dağlıqdır. Ağdam rayonu Azərbaycanın qədim füsunkar təbiətli torpağı olan Qarabağın mərkəzində, Qarabağdağ silsiləsinin şimal-şərq ətəklərində, Kür-Araz ovlağının qərbində yerləşir. Gözəl Qarabağın ürəyi sayılan Ağdamın qədim tarixi abidələri minilliklə keçmə-keçli illərdən keçərək bu günə qədər gəlib çatır. Rayonun ərazisində 20-ci əsrin 50-ci illərindən başlayaraq aparılan arxeoloji tədqiqat işləri zamanı məlum olub ki, Ağdamın ərazisi qədim insanların yaşayış məskənlərindən biridir. Tanınmış arxeoloq İdeal Nərimanovun Üçoğlan Təpə deyilən yerdə apardığı arxeoloji tədqiqatlar zamanı aydın oldu ki, ilk qədim insanlar rayon ərazisində 6-8 min il bundan əvvəl, yəni Eneolit dövründə yaşayıb. Qədim əkinçilik və maldarlıq mədəniyyətinə bələd olublar. Alim rayonun digər ərazilərində qədim yaşayış məskəni olan Leyla Təpə və Üzərlik Təpə deyilən yerdə apardığı arxeoloji tədqiqatlar zamanı Eneolit və Orta Tunç dövrünə aid dolusçuluq, metal əritmə, zərgərlik və digər sahələrə aid maddi-mənəvi abidələr aşkar edib. Buradan tapılan taxıl və üzüm dənələri bir daha sübut edir ki, yerli əhali oturaq həyat keçirib və yüksək əkinçilik mədəniyyətinə malik olub. Arxeoloqlar Üzərlik Təpədə apardıqları tədqiqatlar nəticəsində tapılan maddi mədəniyyət qalıqlarına əsaslanaraq qeyd edirlər ki, bura Qafqazda ilk şəhər tipli yaşayış məskəni və Zaqafqaziyada ən zəngin abidələri olan yerlərdən biri olub. 20-ci əsrin 80-ci illərin ortalarında rayonun Sarıçoban kəndi yaxınlığında son tunç və dəmir dövrünə aid möhtəşəm qurğan tarixi cəhətdən çox qiymətli bir abidədir. Qurğanda aşkar edilən eramızdan əvvəl 12-13-cü əsrlərə aid maddi tapıntılar bu abidənin varlı bir insan qəbri olduğundan xəbər verir. Bu isə həmin dövrdə Azərbaycanda ictimai icma quruluşunu dağılaraq sosial və əmək bərabərsizliyinin yaranmasına ən yaxşı əyani subutdur. Bizim kəndimiz Ağdamda çox meyirli meyvəli bir kənddir. Kəndin ortasından bir xatın arxı gedir, xatın çayda demək olar ona. Mən biraz açığı deyim ki, Ağdamdan danışanda keçmiş zamanda feilin keçmiş zamanı işlətmək mənim üçün çox çətindir. Mən istəmirəm işlətdim. Ona görə bizim kəndim bir tərəfi Şubabalı kəndi idi, bir tərəfi Şirli Qaradağlı, Qasımlı, bir tərəfi Gülaplı, Abdal, bir tərəfi də şose yolu idi, Ağdam Füzuli şose yolu. Bilirsiniz, Ağdam mənim üçün əslində kəndi ilə, rayonun özü ilə, adamları ilə, sanki Azərbaycanın bir xırda modeli idi. Yəni, orada öz ziyalısı var idi, öz alimləri var idi, öz sənət adamları var idi, müğənniləri var idi, dəlisi var idi, dolusu var idi, cığalı var idi, təbii ki. Və bütün bunlarla birlikdə öz adəti ilə, ənənəsi ilə, mehribançılığı ilə, qonaqpərvərliyi ilə elə bilir ki, Azərbaycanın bir modeli idi. Mən sonralar hər dəfə Ağdama gedəndə, bilmirəm, xatırlayırlar yəqin, orada olanlar bilirlər mən nəyi deyirəm. Orada bazarda bir dəmirçilər məhləsi var, dəmirçilər cərgəsi var idi. O baş bu baş böyük bir cərgə idi belə, ora girirdin, soba düzəldirlər, dəmir sobalar, pəncərələr üçün nə bilim belə barmaqlıqlar, nələr, dəmirdən nə lazımsa hamısını orada düzəldirdilər. Sandıqlar düzəldirdilər, beşiklər düzəldirdilər. Mən rayona gedəndə iki dünya bir olsun mütləq oradan bir dəfə keçirdim həmişə. Özdə çox yavaş-yavaş. O dəmirçilərə baxırdım, nə cür onlar işləyirlər. O dəmir çəkişlərin səsi, o dəmirləri əyirlər, kraskarırlar, nə edirlər. Yəni demək istəyirəm ki, istər etnografik baxımdan, muzeylərin mövcudluğu baxımından, məsələn, Ağdamda dünyada çox yeganə olan bir çörək muzeyi var idi. Dünyanın heç yerində mənə gəlir ki, çörək muzeyi olmayıb. Bəlkə həm sonralar olub, amma birinci dəfə Ağdamda açılıb. Ağdamda musiqiçilərin
yığışdığı bir bağ da var idi. Deyirəm, elə bil Azərbaycanın xırda bir modeli idi. Orada hamı bir-birini tanıyırdı. Hamı bilirdi ki, kim hansı xasiyyətə malikdir, kim nə peşənin sahibidir, kim halaldır, kim haramdır. Sonralar Azərbaycanda gedən tarixi proseslər nəticəsində ilk dövlət qurumları formalaşmağa başladı. Belə dövlətlərdən biri də Şimali Azərbaycanda yaranan Albaniya quldar dövləti idi. Mənbələrin verdiyi məlumata görə qədim Albaniya ərazisində 26 tayfa var idi ki, bunlardan biri yüksək mədəniyyətə malik olan Qarqarlar Ağdam ərazisindəki Qarqar çayı boyunca məskunlaşmışdılar. Bu isə Ağdamın Azərbaycan ərazisində ilk formalaşan dövlət quruculuğundan mühüm rol oynadığını bir daha əyani sübut edir. Dəniz səviyyəsindən yüksəkliyi 410 metr, maksimum yüksəklik 1365 metrdir. İqlimi əsasən mülayim isti və quraq subtropikdir. Dağətəyi yerlərdə yüksəklik artdıqca iqlim mülayimləşir. Ən çox yağıntı dağətəyi sahələrə düşür. İllik yağıntı 300-550 mm-dir. Rayonun ərazisindən Qarqar və Xaçın çayları axır. Ağdam rayonunun ərazisi Kiçik Qafqaz dağları ilə Kür-Araz ovlağının təmas zonasında yerləşir. Coğrafi mövqeyi yaşayış və təsərrüfat üçün çox əlverişli şərait yaradır. Rayon əsasən Qarabağ düzünün dağətəyi hissəsində yerləşir. Burada düzənlik 40 kvadrat kilometrdir. Dağlarla düzənlik arasında relyefdə yaxşı təzahür edən dərin tektotik yarıq keçir. Bu relyef kəskin kiçik əlamətləri yaradır. Şimal-şərq istiqamətində Qarabağ düzənliyinin yüksəkliyi tədricən azalır və Ağdam rayonunun Tərtər, Bərdə, Ağcabədi rayonları ilə sərhəddə 120-130 metrə qədər alçalır. Meyliyin az olması ilə əlaqədar düzənliyin cəhdi çox zəif parçalanıb. Erroziya kəsimi yalnız Qarqar, Xaçın çayları və onların tərk edilən qollarının yataqlarında artır və 6-7 metrə, 10-15 metrə çatır. Relyefin bu xüsusiyyəti bütün ərazini əkinçilik üçün yararlı olmasını təmin edir, suvarma işlərini və kənd təsərrüfatı maşınlarının istifadəsini asanlaşdırır, torpaqları erroziya prosesindən qoruyur, onların münbütlüyü və məhsuldarlığını artırır. Səthin və torpaqların yuyulması başlıca olaraq suvarma ilə əlaqədar olub, çox cüzidir. Rayonun ərazisi Qarqar, Xaçın, Qabartı, Parverən, Gülablı çayların dərəsi boyunca 15-16 kilometr Qarabağ silsiləsinin şimal-şərq ətəklərinə qədər uzanır. Bu yerlərdə mütləq yüksəklik 600-700 metrə çatır. Maksimum hündürlük 1365 kilometrdir. Ağdam rayonunun ərazisinə düşən hissəsində bir sıra silsilə, tirə və təpələr yerləşir. Bunlardan ən əsası Ağdərə ilə Tərnöyüd kəndləri arasında meridiana yaxın istiqamətdə 20 kilometr məsafədə uzanan Şahbulaq silsiləsidir. Silsilə Təbaşir dövrünün əyin daşlarından təşkil olunaraq kəskin simmetrik quruluşa malikdir. Onun cənub-qərb yamacları dik və sıldırım, bəzi yerlərdə keçilməzdir. Şimal-şərq yamacları uzun və nisbətən maillidir. Silsilənin su ayrıcı vaxtı ilə deputasiya prosesi ilə hamarlanıb və sonradan tektonik hərəkətlərlə müasir yüksəkliyə qaldırılır. Relyefin belə zəngin olması burada zəngin biçənək və otların yayılmasına səbəb olub. Silsilənin ən yüksək yeri onun şimal hissəsinə müvafiq gəlir və cənub-şərq istiqamətində 5 metr qədər alçalır. Silsilənin Xaçın, Qabartı, Gülyataq çaylarının dərələri kəsib keçir. Dərələrin dərinliyi çayların axın əmsalına müvafiq olaraq 100-180 metr arasında dəyişir və maksimum dərinliyə Xaçın çayında çatır. Şahbulaq silsiləsi cənub-şərqdə Ağdam şəhəri yaxınlığında kəskin görünür və Çulu, Qiyaslı, Xıdırlı kəndləri yaxınlığında nisbi yüksəkliyi 10-15 metrə çatan qayalı təpələr yaradır. Silsiləni təşkil edən əhəng daşları çox keyfiyyətlidir. Tikinti materialı və sement istehsalında xam mal kimi istifadə edilir. Ağdam Ağdərə şose yolu silsiləsinin şimal-şərq dabanı boyunca uzanır. Yolun üstündə karxanalar yerləşirdi. Şahbulaq silsiləsinin uçub dağılan hissəsindən cənub-qərbdə intruziv kütlənin yaratdığı yüksəklik 913 metrdir. Yamacları çox meyilli və kəskin parçalanır. Dağın faydalı qazıntı saxlaması ehtimal olunur. O, Ağdaray rayonunda yerləşən polmetal yataqları olan Meymanə, Qazancı dağları ilə eyni zonada yerləşir. Yeddixırman dağı ilə Şahbulaq silsiləsinin Çobandağ zirvəsinin arasında Bozdağ yerləşir. Onun da əsasını intruziv kütlə təşkil edir və xeyli hissəsində aşınma qabığı ilə örtülüb. Ağdam şəhərindən bir qədər cənub-qərbdə Qarqar çayı dərəsində Şahbulaq dağının geoloji əsası qövsvari əyilir
gömülür və parçalanır. Ağdamda bütün dünyada yeganə olan çörək muzeyi vardı. Bu muzeydə qədim dövrlərə və orta əsrlərə aid unikal eksponatlar tapılmışdı. Eksponatlar arasında qədim taxıl nümunələri, nadir dənli bitki növləri, taxılçılığın inkişafına aid çoxsaylı qiymətli kitablar, əl yazmalar və əl dəyirmanı və başqa alətlər vardı. Alçaq dağlılığın və dağətəyinin burada əmələ gəldiyi qövsün qabarıq hissəsi cənub-qərbə Xankəndi çöşəkliyinə doğru yönülərək xeyli alçalıb və Əsgəran keçidini əmələ gətirib. Relyefin belə quruluşu Qarabağ düzü arasında hava rütubət və istilik mübadiləsini xeyli asanlaşdırır. Qarqar çayının sağ sahilində yerləşən Mantar və Şelli Qasımlı Şıxbabalı kəndlərinin bağlarında müşahidə edilən və təbaşir əhəng daşından təşkil olunan nisbi yüksəkliyi 5-15 metr arasında dəyişərək Təpələr Şahbulaq silsiləsinin geoloji davamında yerləşib. Bu Təpələr silsiləsi Mərzili kəndindən canıbda yerləşən Qızılqaya tirəsi istiqamətinə yönəlib. Mərzilindən canıb şərqdə Ağdam-Xocavənd yol üstündə təbaşirin mergellərindən təşkil olunan və mütləq yüksəkliyi 416 metrə çatan Tirəbulaq tirəsi uzanır. Bu tirədən şimalda mütləq hündürlüyü 100-150 metr arasında dəyişən Elgi mali düzü yerləşir. Düzənliyin səthi müvəqqəti axarlı dərələrin prolivi çöküntülərinə örtülərək yarğan, qobu şəbəkəsi ilə zəif parçalanıb. Düzənlik qış otlaqları kimi istifadə olunur. 70-ci illərdən başlayaraq burada su çıxarılması ilə əlaqədar əkinçilik, xüsusilə yem bitkiliyi inkişaf edildi. Ağdamdan çıxanda, bizim kəndə gedəndə əvvəl Muradbəylini keçərdik, Muradbəyli qəsəbəsini. Sonra Qarqar çayını keçərdik. Sonra Qara Təpə deyilən bir şey vardı, Şubabalı kəndinin girəcəyində. O Qara Təpənin başına fırlanıb gedərdik kəndimizə. Bəkəm də biraz şişirdilmiş danışıram, bəkəm də biraz təriflə danışıram, bəkəm də ora əl çatmaz olduğu üçün bu saat mənə çox əzizdir. Amma o, elə bilir ki, havadakı qoxunumu, o meyvələrin dadınımı, mən heç yerdə görə bilmirəm. Bir dəfə cəbhə bölgəsinə getmişdik. Bu, Novruzlu tərəfdə ən axırıncı cəbhədə hərbi hissəyə getmişdik. Gecə ilə hərbi hissədə qalmışdıq. Səhər tezdəndən durdum, 6-7 radələrli. Gördüm, bir zabit də gəzir həyətdə. Görüşdük, söhbət. Dəyə çıxdım belə. Dedim, görəsən bu hərbi hissənin həyətindəki hansı ağaca çıxsam, Qara Təpə görsənəz. Güldü bu, dedi ki, xeyr olasan Qara Təpə, dedim, mən Muğanlıdanam. Sonra dedi ki, valla, biraz hava tutqundu, yoxsa mən dürbüncə tapardım sənə, kömək eləyərdim, görərdin o tərəfləri belə. Təbii ki, çox güclü bir inan var. Mütləq biz o yerlərə qayıdacaq. Bizim hamımızı yaşadan oynamdır. Yəni, mən özümü heç kəsdən ayırmaq fikrində deyiləm, ha, söhbət təkcə ağdamlılardan getmir. Mən çox böyük fəxarət hissi keçirdirəm eşidəndə ki, ölkəmizin hansısa bölgəsindən bir cavan uşaq Qarabağda belə vuruşub, canından, əzasından, hətta qanından keçib. Mən özümə çox böyük şərəf hesab eləyirəm, dalım, o insanların gedib qəbirlərini, yaşadıqları evləri ziyarət eləyəndə, Yəni, hiss eləyirəm ki, bütün Azərbaycan xalqı o həsrət, o yanğı içərisində yaşayır. Və hamının içində o böyük bir inam var ki, nə vaxtsa biz oraya qayıdacaq. Ağdam rayonunun ərazisində Qarqar, Xaçın, Qabartı, Gülyataq çayları düzənliyinə çıxan yerdə gətirdikləri çığıldaşlı, gillicəli, Alluvuy və Proluvuy çöküntülərini çöktürərək öz gətirmə konuslarını yaradır. Qarqar çayı zirvəsi Ağdam şəhəri yaxınlığında yerləşən və sahəsi 50 kvadrat metrə çatan gətirmə konusunu yaradır. Gətirmə konusu Qaradağlı, Mahrızlı və Zəngişalı kəndləri yaxınlığında 240-260 metr mütləq yüksəklikdə, dərəliyyətdə, pillədə səthə çıxardılır. Bu pillədə şimal-şərqdə morfoloji cəhətdən relyefdə zəif təşəbbüs tapan ikinci gətirmə konusu yerləşir və Quzanlı, Kələbədi kəndləri yaxınlığında Qarabağ kanalına çatar-çatmaz alçaq pillə ilə qurtarır. Birinci gətirmə konusu formalaşarkən
Qarqar çayı ilə bir neçə qol axmışdı. Onların izləri Ağdam və Ağcabədi rayonu ərazisində indi də müşahidə edilir. Dağətəyi düzənlik və gətirmə konusu axdıqca Qarqar çayının axını indiki yatağında cəmləşib. Çayın yatağının bu istiqamətdə yerini dəyişməsi Qarqar çay dərinliyinə tektonik yarığı ilə mürəkkəbləşən indarx bastırılmış köndələn sinkilanın əyilməsi ilə əlaqədar olub. Gətirmə konusu səhətində Qarqar çayı və onun qollarının dərinliyi 10-15 metr və 6-7 metrə qədər azalır. Xaçın çayı da Ağdam rayonu ərazisində gətirmə konusları yaradır. Birinci konusun zirvəsi çayın müasir yatağı gətirmə konusu ərazisində 10-15 metr aşağılarda isə 5-6 metr və 2-3 metr azalır. Xaçın çayının ən qədim gətirmə konusu şimal şərq qərbində Yabartı, Papravənd və başqa çayların düzənlik törədir. Bu çayların gətirmə konusları 240 metr mütləq hündürlüyündə qutarır və burada Nəmirli, Seysulan, Qaynaq, Azad Qaraqoyunlu, Qapanlı kəndləri yaxınlığında düzənlik təşkil edən Xaçın və Tərtər çaylarının gətirmə konusları arasında yerləşən çox az meyilli, bəzi yerlərdə bataqlaşan, səthi parçalanmış konusları çökəklik təşkil edir. Bu sayədə Qabartı, Gülyataq çaylarının yataqları, yağışları olarkən böyük daşqınlar olur və bütün düzənlikləri basaraq böyük təlafat verir. Belə daşqınlar 1963-cü ildə müşahidə edilərək düzənlikdə bütün torpaqları, tarlaları yuyub aparıb. Ağdam rayonunun ərazisi quru subtropik iqlim zonasında yerləşir. Ağdamda əsasən qışda quru keçən mülayim isti iqlim tipi hakimdir. Bu iqlim tipi mülayim nəmliyi, qışın yağıntılı və yumşaq, yayın isə mülayim isti keçməsi ilə səciyyələnir. Bəzən havanın mütləq minimum temperaturu mənfi 17 dərəcədən aşağı düşür. İl ərzində torpaq səthinin orta aylıq temperaturu 1-31 dərəcə arasında dəyişir. Birinci payız şaxtası noyabr ayının 3-cü 10 günlüyünə, axırıncı yaz şaxtası martın 3-cü 10 günlüyünə düşür. Havanın orta illik nisbi temperaturu 69% olub, il ərzində 50-80% arasında dəyişir. İllik yağıntının miqdarı 400-500 mm-dir. Yağıntılar ən çox bitkilərin vegetasiya dövrünə düşür. Lakin səth örtüyündə ildə 800-900 mm mümkün buxarlanma gedir. Küləyin orta illik sürəti 1,8 saniyədən çox olmayıb, əsasən qərb və şərq istiqamətində əsir. Güclü küləklərin illik sayı bir gündür. Ağ yelli günlərin sayı 20-25-ə çatır. Qarla torpağın örtüldüyü günlərin illik miqdarı 10-15 gündən çox olmur. İl ərzində cəmi 1-2 gün dolu düşür. Çaylar əksərən az suludur. İlin isti yarısında vegetasiya vaxtı quruyur. Rayonun nisbətən iri çayları Qarqar, Xaçın və Qabartı çaylarıdır. Qarqar çayının orta illik su sərfi 3,31 metr kub saniyə, orta illik axımı isə 104,4 milyon kub metrdir. Xaçın və Qabartı çaylarında isə bu axım kəmiyyətləri müvafiq olaraq 1,4 kub metr saniyə, 44,1 milyon kub metr, 0,2 kub metr saniyə və 6,3 milyon kub metrdir. Çay şəbəkəsinin sıxlığı və onların su əmsalı göstərir ki, rayonun su ehtiyatlarına və onlardan səmərəli istifadə edilməsinə böyük ehtiyac var. Rayon ərazisində relyef, iqlim və bitki örtüyünün xüsusiyyətlərindən asılı olaraq şabalıdı torpaqların müxtəlif növləri dağ, meşə, qəhvəyi torpaqları yayılıb. Qəhvəyi torpaqlar rayonun alçaq dağlıq və dağətəyi silsiləsində seyrək meşə və kolluqlar qırılıb və torpaqlar bozqırlaşmaya məruz qalıb. Düzənliklərin dağətəyi hissəsində tük şabalıdı, ondan aşağıda isə şabalıdı və açıq şabalıdı torpaqlar yayılıb. Rayonun Ağcabədi və Bərdə rayonları ilə sərhəddə yaxın yerlərdə boz torpaqlara rast gəlinir. Ağdam rayonu ərazisində təbii landalar demək olar ki, bütünlüklə antropogen landalara əvəz edilib. Burada taxıl zəmiləri, pambıq tarlaları, üzümlüklər, meyvə bağları, yem bitkilərinin əkini, biçənək və örüşlər geniş sahə tutur. Təbii bitki örtüyü yovşanlı şoranlı otlu quru çöllərdən, çəmənliklərdən, ağotlu çöllərdən, kollardan və seyrək meşələrdən ibarətdir. Hazırda meşələr yalnız dağ ətəklərində və alçaq dağlıq yerlərdə yerləşib 1,7 min hektar sahə tutur.
Sultanbud meşəsi yaxınlığında saqqız ağacı, püstə, seyrək meşələri salınır. Özdə, mən biraz özüm bilsən HQ-dən kənar danışan adamam. Xaba-köba basanda öyləm. Son vaxtlar Ağdamda gedən dinç quruculuq işləri, müəyyən irəliləyişlər məndə bu ümidi oyadır. Bax bu saat, məsələn, bax bu yaxınlarda getmişdim Quzanlıya, qohumlarımıza getmişdim dəyməyə. Məsələn, təhsil sistemində çox böyük uğurlar var Ağdamın təhsil sistemində, səhiyyə sistemində xeyli yeni binalar tikilib. Ağdamın idmanında əməlli başlı bir irəliləyiş var. Mədəniyyət sahəsində çox yaxşı uğurlar var. Düz gedə bilmədim, görə bilmədim, amma dedilər ki, teatrın binası Quzanlı kəndində təbii ki. Teatrın binası biraz təmir olunub, nə olub. Mən çox sevindirir ki, indiki Ağdamın rəhbərliyi mədəniyyət xadimlərinə, mədəniyyət adamlarına çox diqqət yetirir. Və mən inanıram ki, o bizim vaxtı ilə gördüyümüz yüksək mədəniyyət, ziyalılar, Ağdamın teatrı yenə öz qaydasında elə Ağdamın mərkəzində fəaliyyət göstərəcək. Nə baxsa, və biz Ağdama çox yaxşı tamaşalara baxmağa, premyeralara baxmağa gedəcəyik. Və bu qaçqınlıq dövründəki həm eyni zamanda fəaliyyətim ki, aktyorluqdur, bədii qiraətlə məşğul oluram. Müəyyən şairlər mənə müraciət edirlər, yazdıqları şeirləri verirlər mənə. Mən hamısının səmimiyyətinə inanıram. Amma təbii ki, içində bədii cəhətdən zəif olanı da var, güclü olanı da var. Amma bir şeir var, bunu bizim xalq şairi Zəlimxan Yaqub yazıb. Mən bu şeiri istəyirəm söhbətimin içində söyləyəm. Ağdam haqqında yazılmış şeirdir. Hər şirin zəngülə, hər təzə nəfəs yeni bir dünyaydı, yeni bir həvəs. Arifin qəlbindən gəlirdi bu səs. Ağdam Qarabağın toy otağı idi. Nə qızıl üzəngi, nə gümüş yəhər, nə atı çapan var, nə qaşqa kəhər. Yediyi zəhrimar, içdiyi zəhər, Ağdam Qarabağın yas otağıdır. Coşar bəstəçilər, dinər bəstələr, nə muğam susardı, nə şikəstələr, kəmərə sığmazdı kəmər bəstələr, Ağdam Qarabağın toy otağı idi. Ocağı alışmır, odu görünmür, kamanı, qabalı, odu görünmür. Zeynal çoxdan köçüb, xudu görünmür, Ağdam Qarabağın yas otağıdır. Qədirin dəryada gəmisi vardı, hələ biçilməmiş zəmisi vardı. Hamı atalı idi, hamı arxalı, hamının dayısı, əmisi vardı. Ağdam Qarabağın toy otağı idi. Yığışın bir yerə, araya gəlin. Bir məlhəm eləyək, yaraya gəlin. Ay şahmar, ay famil, haraya gəlin. Ağdam Qarabağın yas otağıdır. Tək-tək yox, coşardı hər adam belə. Alova dönərdi qaradan belə. Xan qızı dinəndə, xan oxuyanda saraya dönərdi qaradan belə. Ağdam Qarabağın toy otağı idi. Ağdamın heyvanat aləmi, əhalinin sıxlığı və insanların əmək fəaliyyəti ilə əlaqədar olaraq çox kasad olub. Burada heyvanlardan çaqqala, tülküyə, dovşana, canavara, sürünənlərə, quşlardan kəkliyə, çilə, turuca və s. rast gəlinir. Ağdam rayonunun ərazisində qədim tarixə malik olan çoxlu memarlıq və incəsənət abidələri vardı. Ağdam şəhərində Üzəlli Təpə abidəsi, rayonun Xaçındərbənd kəndindəki Qutlu Sarı Musaoğlu günbəzi, Kəngəli kəndində türbə və daş abidələri, Papravənd kəndində türbələr, məscid, Xanoğlu türbəsi,
Qarabağ xanı Pənahəli xanın Ağdam şəhərindəki imarəti, Natəvan və onun oğlunun türbəsi, Şahbulaq qalası və s. kimi tarixi və memarlıq abidələri vardı. Ağdamdakı tarixi memarlıq abidələri müxtəlif tarixi dövrləri əks etdirən nadir nümunələr idi. Bugün biz Ağdam rayonunun ümumi mənzərəsinə nəzər saldıq. Digər verilişlərimizdə biz bu rayonun adət-ənənəsi, mədəniyyəti, incəsənəti və bu torpağı dünyaya tanıdan insanları haqqında danışacağıq. Biz yeni-yeni axtarışlarımızda olaq, siz isə gələn verilişlərimizi izləməkdə davam edin. Sizinlə yenidən görüşmək ümidi ilə salamat qalın. Hər vaxtınız xeyir olsun. Hər hansısa bir şəhər, qəsəbə və ya kənd hafizəmizdə daha çox hansısa əlamətlər hadisə və ya məhsulu ilə yadda qalır. Lənkəran çayı ilə, Astara limonu ilə, Cəllabad üzümü ilə, Gədəbəy kartofu ilə, Sabirabad qarpızı ilə, Quba alması ilə, Göyçay narı ilə, Şəki halvası və pitsi ilə, Ağdam isə şərabı ilə. Bir zamanlar Ağdam çaxırı Rusiyada ən ucuz və bərk gedən çaxırlardan biri sayılırdı. Ötən illərdə Rusiyanın baş naziri Vladimir Putinin Ağdam çaxırının erməni vətəndaşlarımızla birgə istehsalı barədə dedikləri siyasi məna daşısa da diqqətimizi çəkən xeyli müddət keçməsinə baxmayaraq Rusiya liderinin xatirində məhz Ağdam çaxırının qalması oldu. Fransa və Gürcüstanın, o cümlədən ölkəmizin tanınmış konyak və çaxır brendləri dünyada indi də məşhurdur. Unutmaq olmaz ki, Ağdamda üzümçülüyün qədim tarixi vardır. Hətta həmin dövrlərdə Ağdamda üzümçülük kompleksləri yaradılaraq şərab zavodları istismara verildi. Həqiqətən Ağdam elə bir səviyyəyə gəlib çatmışdı ki, onun istehsal etdiyi çaxın hesabına Ağdam sözü qonşu ölkənin dininin az qala leksik bazasına daxil olmuşdu. Və bu əlamət sanki Ağdam çaxını şəhərin atributuna çevrilmişdi. Lakin Ağdamın məhz çaxıqla geniş şəkildə tanınmasında heç bir qəbayət olmasa da hər halda yaxşı hal deyildi. 1979-cu ildə Ağdam rayon partiya komitəsinin birinci katibi seçilən Sadıq Murtuzevin atacağı addımlar sonradan bu əlaməti tam alt üst etdi. Məhz onun təşəbbüsü ilə yaranan və Kamınış küçəsində yerləşən Ağdam Çörək Muzeyinin səs sorağı bütün əsəri və dünyaya yayılaraq sonradan Ağdamın simvoluna çevrildi. Bugün həqiqətən Ağdam Çörək Muzeyi keçmiş əsəri arasında yaradılan ilk muzey olmaqla yanaşı, Şərq dünyasında hələ ki yeganə muzey olaraq qalmaqdadır. Muzeyin fəaliyyət göstərdiyi dəyirman vaxtı ilə ot dəyirmanı olub və 19-cu əsrin sonlarında istifadəyə verilib. Ot dəyirmanı mazudla işləyirdi. Çox sonralar dəyirman şəhəri nəinki unla, hətta enerji ilə də təmin edildi. Yəni, gündüzlər dəyirman kimi işləsə də, axşamlar dəyirman həyətini və bir çox əraziləri işıqla təmin edildi. Əlbəttə, əgər Ağdamın çörək muzeyindən danışmağa başlayırıqsa, mütləq burada xatirələr gəlir ortaya. Yəni, mənim uşaqlığım haradasa bir 6-7 yaşından 17 yaşına qədər, məktəbi qutarana qədər həmin o çörək muzeyi deyilən dəyirman var, dəyirman həyəti deyirlər, o dəyirman həyətində keçib. O zamanlar təbii ki, muzey haqqı hesabı yox idi, bu təxminən mən sizə danışıram 56-cı ildən 65-ci ilə qədər, onda hələ çörək muzeyi yox idi. Bu dərman kimi fəaliyyət göstərirdi. Bu dərman da o zamanlar Ağdamda doğrudan da çox iri ölçülərinə, qabaritinə görə çox iri bir müəssisə idi. Od dərmanı deyirdilər ona. Əvvəllər su ilə işləyib, amma bunu deyilənə görə almanlar tikiblər vaxtı ilə o dərmanı. Bizim uşaqlığımız o dərmanın o qədər böyük binaydı, iki mərtəbəli, çox hündür binaydı, çox geniş idi. Çay daşından tikilmiş binaydı. Orada biz bütün uşaqlığımızın oyunları çoxu bu dərmanın içində keçirdi. Yəni dərmanın bir tərəfi işləyirdi, daimi fəaliyyətdə idi. Cəmaət bura taxıl gətirirdilər, burada üyüdürdülər və yadımdadır ki, arabalardan bunu aparırdılar. Bax, o dövrdə bu dərman doğrudan da belə tökülmüş bir vəziyyətdə idi. Hətta onu sonralar belə bənzədirdim ki, elə bir dinozavr idi. Baş tərəfi işləyirdi, quyruğunun çürüdüyündən xəbəri yox idi. Yəni bu dərmanın elə bir hissələri var idi ki,
Orada heç kəs orada olmurdu. Qırılmış şüşələr zat biz ora girirdik, dava dava oynayırdıq, qaçırdıq, tuturduq. Yəni çox oyunlardan çıxırdıq. Mənim bu xatirələrim bu dərman həyəti ilə belə bağlıdır. O zaman o həyətdə hardasa bir 12-13 ailə yaşayırdı. Bu 13 ailənin demək olar ki, o deməli vaxtı ilə dərmançı olmuş bir kişi vardı, Məhəmməd kişi. O həmin məhəllədə yaşayırdı. Və biz o dərmanla bağlı çox şeylər eşidirdik. Amma müəyyən bir vaxt keçəndən sonra, yəni mən bilən bu Sadıq Murtuzayevin raykom katibi olduğu dövrüydü. Həmin dərmanın özündə bir çörək muzeyi yaratmaq ideyası gəldi ortaya. Və analoqu olmayan, indi ola çox dəbdə olan bir analoqu olmayan bir muzey burada yaradıldı bunun yerində. Yəni o təzədəndən elə bil ki, dərmanın o əsas strukturu qalırdı, binanın strukturu qalırdı, o özül qalırdı. Amma onu yenidən təmir eləmək və ayrı-ayrı muzeyin salonlarına çevirdilər, otaqlarına çevirdilər və çox zəngin ekspozisiyası var idi. Burada yəni o buğdanın əkilməyindən son məqam çörək hazır olana qədər bütün o proseslər özünü muzeydə göstərirdi. İkinci Dünya Müharibəsi illərində ot dəyirmanı şəhər sakinlərinin ümid yerinə çevrilmişdi. Kompleksdə karvansaray da daxil idi. Sovet dönəmində dəyirman həyəti adlanan ərazidəki karvansaray uyğunlaşdırılaraq yaşayış üçün yerli sakinlərə verildi. Həmin həyətdə Ağdam Dövlət Dram Teatrının direktoru, xalq artisti, Qaçar rolunun məşhur ifaçısı Məmməd Əmirov, Mədəniyyət Şöbəsinin kassiri Kamal kişi, məhkəmə işçisi Əşrəf kişi, Həsi kişi və onlarca Ağdamlı yaşayırdı. Bugün dəyirman həyətində böyüyüb boya başa çatan Ağdamın çox tanınmış onlarca simaları var. Deyilənlərə görə Məmməd kişi dəyirmanı ilk işlədənlərdən olub. Sonralar bu ənəni Aslan kişi davam etdirib. O da dəyirman həyətinin sakini idi və sonralar muzeydə dəyirmançı işini davam etdirmişdi. Muzeydəki dəyirman isə 1987-ci ildə tam işlək vəziyyətinə gətirildi. Dəyirmanın bərpasında həmin dövrdə Ağdam Dəzgah Qayırma Zavodunda işləyən onlarca rayon sakininin böyük rol olub. Elə bir səmimi abu hava yaranmışdı ki, hamı muzeyə öz tövbəsini vermək üçün arzusundaydı və buna can atırdı. İstər onun təmiri zamanı, istərsə də eksponat yığımı zamanı. Muzeyə faytonçu Bəhram kişinin də faytonu eksponat kimi təhvil verilmişdi. Bu həmin fayton idi ki, o illərdə şəhərdə keçirilən rayon səviyyəli bütün şənliklərdə öndə gedirdi. Muzeyin ideyası 1982-ci ildə yarandı. Elə həmin ildən də başlanan təmir bərpa işləri 1982-ci ildə başa çatdı və muzey ilk ziyarətçilərini 1983-cü ilin ortalarında qəbul etməyə başladı. Bərpa işləri yerli mütəxəssislər tərəfindən icra olunub, habelə dəyirman binasının həndəvəri təmir edilərək fəsadından məşhur daş mozaika yaradılırdı. Ağdam rayon partiya komitəsinin birinci katibi seçilən Sadıq Murtuzayevin müraciətindən sonra muzeyin yaradılmasına dəstək vermək, habelə muzeyin bütün tərtibat işləri o zamanki mədəniyyət naziri olan Zakir Bağırovun əmri ilə yaradılan 6 nəfərlik bədi tərtibat qrupu tərəfindən həyata keçirilirdi. Nazirliyin nümayəndə heyətinə Muzeylər İdarəsinin rəisi Səriyə İsmailova başçılıq edirdi. Bədi tərtibat işləri bilavasitə Nazirliyin Bədi Tərtibat İdarəsinin əməkdaşı Yahudi əsilli Krupkin həyata keçirməli oldu. Nümayəndə heyəti 2 ay ərzində işini təhvil verərək muzeyin ekspozisiya zalının bütün tərtibat işlərini yekunlaşdıra bildi. Muzey 3 əsas hissədən ibarət idi. Giriş birbaşa sərgi zalına açılırdı. Sərgi zalından sol tərəfə 20 kvadrat metrlik inzibati otaq, sağ tərəfdə isə Sümbül kafesinin muzeydən olan girişi idi. Birinci sərgi zalı 80 kvadrat metrlik, ikinci sərgi zalı isə 30 kvadrat metr həcmində idi. Birinci zalda mexaniki dəyirman işləyirdi. Burada müxtəlif taxıl növləri, buğdalardan hazırlanan eksponatlar, həmçinin həmin dövrdə geniş maraq doğuran və buğdadan hazırlanmış Azərbaycan xəritəsi də nümayiş olunurdu. Xatırladaq ki, həmin xəritəni muzeyə Zaqatala'dan hazırlayıb gətirmişdilər. Muzeyin eksponat fondunun yaranması və onun eseri məkanında əlaqələrinin qurulması isə muzeyin birinci direktoru Allahverdi Əsadovun rəhbərliyi ilə həyata keçirilirdi. Muzeydə təmir işləri bir il davam edərək bütün vəsait yerli imkanlar hesabına və Mədəniyyət Şöbəsinin maliyyə vasitəsilə həyata keçirilmişdi. Bu dövrdə muzeydə aparılan təmir bərpa işlərinə Ağdamın tanınmış şirkətləri və tikinti müəssisələri cəlb olunmuşdu. Ağdam İstehlak Cəmiyyəti, Şəhər İstehlak Cəmiyyəti, Ağdam Taxıl Məhsulları Kombinatı. Mozaikanın ideya müəllifi Sadıq Murtuzayevə aid idi. Muzeydə aparılan təmir işləri çox diqqətlə aparılır
və bütün məqamlar çoxsaylı müzakirələrdən sonra həyata keçirilirdi. Bir faktı da qeyd etmək lazımdır ki, muzeydəki çılçıraqlar 5 dəfə dəyişiklikdən sonra muzeyin ab-u havasına uyğun olduqdan sonra asılmasına icazə verildi. Eksponat fondunda onlarca ölkənin və regionların çörək növləri var idi. Hətta Əbülfəz Bərəkətlə Nadir İsmailovun Səmərqənd çörək bazarına, Tiflis şəhərinə səfəri də oldu. Amma yığılan çörəklərin özləri, yəni hazır məhsul olduğundan, tez sıradan çıxır və sonradan nümayiş etdirilmədən yığışdırılırdı. Qeyd edək ki, həmin dövrdə yığılan çörək nümunələrinin heç birinin mülyağı yox idi. Muzeyin rəsmi status alması xeyli müddət çəkir və demək olar ki, həmin dövrdə rəsmi status alana kimi muzeyin əməkdaşları mədəniyyət şöbəsinin işçiləri hesab olunurdular. Muzey rəsmi statusu Zakir Bağırov mədəniyyət naziri olarkən aldı. Perspektivdə isə muzeyin elmi mərkəz olması nəzərdə tutulurdu. Bundan əlavə muzeyin həyətində təndirlər düzəldilirdi. 1982-1987-ci illəri muzeyin fəaliyyətində ən məhsuldar dövr kimi hesab etmək olar. Həmin illərdə Ağdamda keçirilən Natəvan Qızlar Bayramı, Xarı Bülbül Beynəlxalq Festivalı məhz muzeyə baxışla başladı. Ağdam sanki ikinci nəfəs aldı. Məhz həmin illərdə imarətdə Xan Qızı Natəvanın və Qarabağ xanlarının məzarları da əsaslı şəkildə bərpa oldu. Şəhərin ticarət sıraları abadlaşdırılır, yeni görkəm verilirdi. Məşhur Ağdam bazarında isə hər nə desən tapmaq mümkün olardı. Mənim yadımdadır ki, orada ayrı-ayrı ölkələrdən gətirilmiş çörək nümunələri var idi, un nümunələri var idi. Ümumiyyətlə, çörək məmulatları burada nümayiş elətdirilirdi və çox ölkələrdən gələn insanlar mütləq bu çörək muzeyinə gəlirdilər, ora baxırdılar, yəni onun bir növ seyircisinə çevrilirdilər. Ümumiyyətlə, bu muzeyin özündə, bilirsiniz, çörəyə, bərəkətə bir müqəddəs münasibət tərbiyə olunurdu. Burada ən müxtəlif tədbirlər keçirilirdi. Bu tədbirlər o zamanlar Dəbdə olan məhsul bayramları ilə, baxmayaraq ki, o Dəbdə olan məhsul bayramının özündə də hikmətli bir şey var idi. İnsanlar, ümumiyyətlə biz bilirik ki, əgər qədim zamanlarda, payız fəslində o yetişdirilmiş məhsul yığılırdı, həmin vaxtda da bayramlar, toylar, müxtəlif tədbirlər ancaq onda keçirilirdi. Yəni ki, iş qutarandan sonra, məhsul yığılandan sonra. Bax, bunun özündə bir hikmət var bu məhsul bayramının. İnsanlar öz əməyinin zəhmətini qiymətləndirir, onun ərsəyə gəlməsini bayram edirlər. Bu, əlbəttə ki, bax, bu çörək muzeyində belə bayramlar tez-tez keçirilirdi. Çörəyin tarixi ilə bağlı orada bukletlər buraxılırdı. Ümumiyyətlə, Ağdamın öz tarixi ilə bağlı. Bilirsiniz, muzey indi şərti olaraq adı çörək muzeyidi, amma bu Ağdamın hardasa bütün tarixini əhatə eləyən orada ekspozisiyada eksponatlar var idi, ekspozisiyalar var idi. Yəni bu mənada şübhəsiz ki, bu çörək muzeyi Ağdamın ən maraqlı mədəniyyət müəssisələrindən biri idi ki, buna xüsusi fikir verilirdi rayon rəhbərliyi səviyyəsində, respublika səviyyəsində və bu barədə əlbəttə ki, çox şey danışmaq olar. Amma həmin o muzeyin, təbii ki, Azərbaycanın o işğal olunan ərazilərində o erməni vandallarının bütün bizim mədəniyyət abidələrini məhv eləməsi, onun yerini torpaq eşməsi, təbii ki, bax, şumlaması elə bir torpağı, o mədəniyyətə qənim çıxan bu insanlar təbii ki, çörək muzeyini də yaman günə qoyduqları bizə elə belə də məlumdur. Həmin illərdə həyata keçirilən layihələrin müəllifi, haqqında söz açdığımız muzeyin yaradıcısı və ideya müəllifi Sadıq Murtuzayev belə xatırlayır. Ağdam bir çox birinciləri ilə şöhrətli idi. O cümlədən Esseri məkanında ilk çörək muzeyi yaradılması ilə də yaddaşlarda qaldı. Çörək muzeyinin tarixi maraqlı idi. Küçələrin birində maşınla keçərkən böyük bir xaraba binaya rast gəlib dayandım. Məlum oldu ki, bu köhnə mexaniki dəyirmandır. İkinci Dünya Müharibəsi illərində bütün rayona xidmət edib, sonralar istifadə olunmadığından dağılıb. Lakin bir zamanlar əhalini yedizdirən bir obyekt olduğunu nəzərə alıb, müqəddəs bilərək ona toxunmayıblar. Bəs nə etmək lazım gəldiyi barədə düşünərkən, çörək muzeyi yaratmaq ideyası fikrimizə gəldi. Onu bərpa edib abadlaşdırdıq və işə saldıq. Yanında da bir neçə təndir quraşdıraraq xüsusi kafe açdıq. Burada üyüdülmüş Ağdam buğdasının unundan təndir çörəyi bişirib əhaliyə satılırdı. Kafedə motal pendiri ilə şirin çay, kofe verilməsi ilə Ağdamlıların çox sevdiyi bir obyektə çevrilmişdi. Muzeyin ilk direktoru, telejurnalist Allahverdi Əsadov. 5 il idi ki, Rüstəm müəllimin rəhbəri olduğu Xındırıstan kənd orta məktəbində rus dili müəllimi kimi çalışırdım. Orta məktəbi və bitirdiyim iki ali məktəbi rus dilində oxuduğumdan
rayon partiya komitəsinin birinci katibi Sadıq müəllimə məhz rus dilində məzmunlu bir məktub yazdım. İş elə gətirdi ki, az müddət ərzində yazdığım məktubun məzmunu birinci katibin diqqətini çəkdiyindən məni görüşə dəvət etdi və ilk olaraq muzey direktoru kimi fəaliyyət göstərməyi məsləhət gördü. Beləcə mədəniyyət şöbəsində ştata götürüldüm. Muzeyin ştat cədvəli təsdiq edildikdən sonra isə direktor vəzifəsinə təyin edildim. İlkin olaraq oturacaq yerimiz olmadığı üçün Ağdam Tarix Diyarşünaslıq Muzeyinin binasında fəaliyyətə başladıq. Muzeyin direktoru isə Yusif Əhmədov idi. Muzey isə Ağdam Müəllimlər Evinin yanında köhnə bir binada yerləşirdi. Ağdam rayon prokurorluğu və Ağdam mətbəəsi də həmin küçədə idi. İlkin dövrdə çörək muzeyi üçün geniş fəaliyyət proqramı nəzərdə tutulmuşdu. Ayrıca əkin sahəsinin ayrılması planlaşdırılırdı. Bu sahədə məhz yerli buğda növləri əkilməli və məhsullar muzeydə bişirilərək həm nümayiş etdirilməli, həm də satışa çıxarılmalı idi. Yazışmalar başladı. Bir tərəfdən muzeydə təmir bərpa işləri həyata keçirilir, digər tərəfdən eksponat fondu formalaşdırılırdı. Həmin vaxt Sümbül kafesi muzeyin balansında olsa da, sonralar Opbit'in balansına çevrilmişdi. Ağdam Çörək Muzeyi fəaliyyətə başladığı andan etibarən yerli sakinlərlə yanaşı keçmiş SSRİ məkana daxil olan respublikalarında diqqətini çəkdi. Həmin dövrdə muzeydə nümayiş olunan eksponatların 300-ü ziyarətə gələn əcnəbi qonaqlar tərəfindən hədiyə edilmişdi. Ən yadda qalanı isə Qalina Kanayev etmişdi. Mərkəzi televiziya muzeyi ilə bağlı süjet çəkdikdən sonra saxladığı blokada çörəyini Ağdama gələrək muzeyə təqdim etmişdi. Həmin illərdə Ağdam Mədəniyyət Şöbəsinin müdür işləyən, əməkdar mədəniyyət işçisi, 1-ci Çağırış Milli Məclisinin üzvü seçilən Çimnaz xanım Əliyeva belə xatırlayır. Sadıq müəllim o vaxt İzvestiya qəzetində gedən bir məlumatı oxuduqdan sonra mədəniyyət sahəsində çalışan şəxsləri yığıb muzey ilə bağlı fikirlərini bölüşdü. Məlumatda Almaniyanın Ulm şəhərindəki çörək muzeyi barəsində yazılmışdı. Hamı tərəfindən deyilən fikir təsdiqləndikdən sonra işə başlamaq üçün hazırlıq görüldü. Həmin vaxt dəyirmanda aparılan işlərin hamısı yerli imkanlar hesabına həyata keçirilirdi. Maliyyə ilə bağlı mərkəzə müraciət edilmədi. Həmin dövrdə Ağdamda ittifaq səviyyəli tədbir keçiriləcəkdi. Heyvandarlığın inkişafına yönlənən tədbirə 9 respublikadan 100-ədək qonaq gəlməli idi. Xatırladaq ki, həmin illərdə Ağdamda köçətmə birliyi yaradılaraq Qaradağlı və Güllücə kəndlərində geniş heyvandarlıq kompleksləri inşa edilmişdi. Eksponat fondunun yaradılmasında akademik İmam Mustafayevin böyük xidməti oldu. O vaxt muzeyin ştat cədvəlinə dəyirmançı ştatı da salındı. Bunun əsas səbəbi məhz dəyirmanı işlək vəziyyətə saxlamaq və hazır məhsulları qonaqlara təqdim etmək idi. Bədi tərtibat işlərinin həyata keçirilməsində Mədəniyyət Nazirinin əmri ilə Ağdamda ezam olunan Nazirliyin o zamanki Muzeylər İdarəsinin rəisi Səriyə xanım İsmailovanın rəhbərliyi etdiyi işçi qrupunun da danılmaz xidməti olub. Muzeylərdə bədi tərtibat işlərinin həyata keçirilməsi ən məsuliyyətli bir iş idi. O ki qaldı, Ağdamda yaradılan çörək muzeyi olsun. Yəni o dövrdə respublikamızda deyil, həm də ittifaqda yeganə olan muzeyin hər bir ekspozisiyası, divarda olan ornamentlər, şüşədən və daşdan hazırlanan mozaikalar diqqəti cəlb edildi. Muzeyin tərtibatı 2 aya yaxın çəkdi. Havaların soyuq keçməsinə baxmayaraq, hər kəs var gücü ilə çalışırdı. Muzeydə aparılan işlərdə isə Krupkinin daha çox zəhməti oldu. Həmin dövrdə fəaliyyət göstərən diyarşünaslıq muzeylərinin demək olar ki, hamısı ictimai əsaslara fəaliyyət göstərir və yerlərdə tarix müəllimlərinə həval edilirdi. Ağdamda bu iş Yusif Əhmədova həval edilmişdi. Öz işinin biricisi olan Yusif müəllimin muzey işinin təşkilində təcrübəsi olmadığından hətta eksponatlar belə invertallaşdırılmamışdı. Təxminən bir həftə ərzində aparılan gərgin iş nəticəsində qarşıya qoyulan məqsədə nail olurlar. Yəni, hər bir insanın o çörək muzeyi ilə müəyyən münasibəti olan, gördünüz, mənim münasibətim lan uşaqlıqdandır. Yəni, hələ o muzey olmamış, o dəyirman, o bərəkət olan yerdə. Yəni, bax, bundan başlayır və təbiidir ki, bütün bunlar bizim xatirəmizdə, yaddaşımızda yaşayır. Şübhəsiz ki, biz öz torpaqlarımızı geri almalıyıq və həmin o mədəniyyət abidələrini bərpa eləməliyik. O müqəddəs yerlərin müqəddəsliyini özünə qaytarmalıyıq. O düşmənin o murdarladığı torpaqları, necə deyərlər, sanitariya işləri aparıb onlardan onu təmizləməliyik. Bu bizim əlbəttə ki, bizim indiki nəslimizin, gələcək nəslimizin əsas vəzifələrindən biridir. Bax,
Həmin o mədəniyyət abidələrinin qorunması, saxlanması ümumiyyətlə insan mədəniyyətinin saxlanmasıdır, bəşər mədəniyyətinin saxlanmasıdır ki, bu məsələdə muzeylərin indiki halda o bərəkət muzeyinin, çörək muzeyinin böyük əhəmiyyəti, böyük rolu var idi ki, o indi bu saatları xatirələrdə yaşayır. Həmin o bukletlər var, bizim arxivlərdə var, kitabxanalarda var, ayrı-ayrı insanların evlərində var. Yəni o şəkillər, o insanlar orada bilirsiniz, mən bir dəfə bir televiziya verilişinə baxanda orada deməli Xarı Bülbül festivalı keçirilmişdi Ağdamda, Ağdam stadionunda. Orada mən orada gedən konsert nömrələrindən, orada ifaçılardan daha çox mən insanlara baxıram. O insanlara ki, o stadionun bütün tamaşaçı yerində onlar oturublar o Xarı Bülbül festivalına, o konsertə, o el şənliyinə, o bayrama baxırdılar. Mən fikirləşdim ki, bu insanları heç vaxt daha bir yerə yığmaq mümkün deyil. Əvvəla o insanların çoxu həyatını dəyişib. Bu qaçqınlıq dövründə, köçkünlük dövründə, müharibə dövründə, döyüşlərdə öz həyatını itirmiş insanlar var. Çoxlu faciələr yaşamış insanlar var. Və bu insanların o simaları mənə o qədər tanışdı, o qədər doğmadı ki, bir o nisil keçir ki, bu insanları bir də daha bir yerə yığmaq mümkün deyil. Ağdamı almaq da olar. Təbii ki, orada yeni nəsildə yaşayacaq, yenidən həyat qaynayacaq, Azərbaycanlıların həyatı orada qaynayacaq. Amma o itirdiklərimizi biz, o insanları çətin ki, qaytara bilək. O insanların birliyini, Ağdam birliyini çətin biz orada o toplumu görə bilərik. Bax, bu əlbəttə ki, müharibənin bizə vurduğu ən dəhşətli zərbələrdən biridir. Çünki insan faktoru hər şeydən yüksəkdir. Və bu mənada o insanların mənəviyyatını, insanların mədəniyyətini, insanların bərəkətə, çörəyə, ümumiyyətlə ruziyə münasibətinin bu muzey, çörək muzeyi onun göstəricisiydi, onun təmsilçisiydi. Bu barədə əlbəttə ki, çox danışmaq olar və mən hesab edirəm ki, bu barədə müxtəlif tədbirlər keçirilib, hətta Bakıda. Yəni, bu barədə çörək muzeyi ilə bağlı tədbir də keçirilibdir. Yəni, insanların xatirəsində bunların itməsinə imkan verməmək. Bu, elə sizin verilişinizdə mənə elə gəlir ki, bu məsələyə xidmət edir. 1987-ci ildə muzeyin inkişafı elə bir səviyyəyə gəlib çatır ki, Gülücə kənd orta məktəbində muzeyin ictimai əsaslarla filialı da fəaliyyət göstərməyə başlayır. Muzey eksponatları içərisində ən qədimi eramızdan əvvəl 7-ci minilliyə aid olan daşlaşan buğda dənələri idi. Buğdanı muzeyə akademik İmam Mustafayev təqdim etsə də, o, Ağdamın Əfətli kəndi ərazisində olan Çalağan təpədə arxeoloji qazıntı apararaq tanınmış arxeoloq, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü İdeal Nərmanovun səyi nəticəsini tapılmışdı. Sonralar yalnız daşlaşan buğda dənələri xilas edilərək Mədəniyyət Şöbəsinin müdiri Çimnaz Əliyeva tərəfindən Azərbaycan Tarix Muzeyinə təqdim edildi. Muzeyin 4-cü və sonuncu direktoru Hafiz Əliyev idi. 1987-ci ildə ölkədə başlayan prestroykanın ilk acıları hiss etdirilməkdə idi. İlin sonunda çörək qıtlığı hiss edilirdi. Məhz bu çətinliyin aradan qaldırılmasında öz töhfəsini vermək məqsədi ilə Mədəniyyət Şöbəsinin müdiri Çimnaz Əliyevaya un dəyirmanının istismara vermək üçün icazə istədikdə heç bir problemin olmadığını bildirildi. 2 ay ərzində dəyirman işlək vəziyyətə gətirildi. Dəyirman daşını isə Aslan kişi işlədi. İl yarıma dək müddətdə dəyirman həm rayon sakinlərinin, həm də qonşu rayonların sakinlərinə xidmət göstərdi. Özü də təmənnasız olaraq 1992-ci il avqust ayının 12-sində saat 16:40 radələrində ermənilərin atdığı qırat mərmisi Ağdam Çörək Muzeyinin fəaliyyətinə son qoydu. Həmin vaxt yanğın söndürməyə cəhd göstərilsə də bu mümkün olmadı. Eksponatların xeyli hissəsi tavan, taxta materiallardan hazırlandığından tez alışdı və bir saat ərzində muzey külə döndü. Dəyirmanın yalnız divarları qaldı. Azərbaycan Respublikası Qarabağ üzrə rayonlararası prokurorluğun baş müstəntiqi Vəliyev 64.525 nömrəli cinayət işinin materiallarını nəzərdən keçirib, mütəxəssis dəvət etmək qərarı verir. 13 avqust 1992-ci ildə hazırlanan qərarda deyilir. 12 avqust 1992-ci ildə Ağdam şəhəri keçmiş Əsgəran rayonunun Xanabad və Naxçıvan kəndləri tərəfindən güclü raket və top atəşinə tutulub. Nəticədə raketlərdən biri Ağdam Çörək Muzeyinə düşüb. Muzeyə ciddi ziyan dəyib. Qeyd edək ki, müstəntiqin əsas məqsədi muzeyə dəyən ziyanı dəqiqləşdirmək idi. Məhz həmin vaxt qəbul edilən sənədə görə Ağdam rayon icra hakimiyyətinin tikinti üzrə mütəxəssisi Kəmal Vəliyev dəyən ziyanı müəyyən etməli idi. Bu dövrdə abidə nədənsə Mədəniyyət Nazirinin deyil, hamınızın OMPİT kimi tanıdığı Ağdam İctimai İAŞə Müəssisələri Birliyinin balansındaydı. Muzeyin hazırda əldə olan iş tabelində sonuncu iş günü
1 aprel 1993-cü il qeyd olunur. Muzey dağıldıqdan sonra işçilər bir müddət mədəniyyət şöbəsinə gələr və qeydiyyata düşərdilər. Tabeldə sonuncu imza atanlar sırasında Hüseynova Hicran Qəmbər qızı, muzey bələdçisi, Məhrəmova Lalə, Rafiq qızı, muzey bələdçisi, İbrahimova Gülxar, Xalid qızı, muzey elmi işçisi, Məhəmməd Vaqif Yusif oğlu, mexanik adları var. Bugün biz Ağdamı məşhur edən çörək muzeyindən danışdıq. Çox təəssüf ki, indi həmin muzey yoxdur. Amma gün gələcək bərəkətli Ağdam torpaqları kimi o muzeydə bərpa olunacaq və əvvəlki kimi fəaliyyətini davam etdirəcək. Biz buna inanırıq. Bugünlük isə bu qədər deyirik. Yeni həftədə görüşmək ümidi ilə salamat qalın.